Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə 2016-cı ilin idman yekunlarına həsr olunan mərasim. 23 dekabr 2016-cı il. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Əziz idmançılar, hörmətli xanımlar və cənablar, biz hər il ilin sonunda ənənəvi olaraq idmançılarla görüşürük. Bu ənənə artıq 20 ilə yaxındır ki, davam edir. Və hər il idmançılarımızı mükafatlandırırıq, onları təbrik edirik. Və bu ildə əlbəttə ki, bu ənənəyə biz sadiqik. Artıq 20 ilə yaxındır ki, mən Milli Olimpiya Komitəsinin prezidenti kimi bu görüşləri keçirirəm və fürsətdən istifadə edərək bu ildə yenidən məni Milli Olimpiya Komitəsinin prezidenti seçən Milli Olimpiya Komitəsinin bütün üzvlərinə öz minnətdarlığımı bildirmək istəyirəm. Və bir də demək istəyirəm ki, bundan sonra da idmanın inkişafı, Olimpiya hərəkatının uğurlu inkişafı daim diqqət mərkəzində olacaqdır. Son bu 19 il ərzində görülən işlər də göz qabağındadır. Bugün dünya miqyasında artıq Azərbaycan güclü idman dövləti kimi tanınır. Bizim idman uğurlarımız çox parlaqdır və ildən ilə biz nəticələrimizi, uğurlarımızı artırırıq. Əgər yay olimpiya oyunlarının nəticələrinə fikir versək, görərik ki, hər oyundan oyuna Azərbaycanın qazandığı medalların sayı artır. Yəni, bu müsbət dinamikadır. Və dinamika əslində hər bir məsələnin təhlili üçün əsas faktordur. Yəni, biz daim inkişafdayıq. Və əminəm ki, bundan sonra da müsbət dinamika davam edəcək, baxmayaraq ki, son yay olimpiya oyunlarında qazandığımız nəticəni təkrarlamaq çətin olacaq. Ancaq bununla bərabər mən yaxşı xatırlayıram ki, hər dəfə 2000-ci ildən sonra yay olimpiya oyunlarına yekun vuraraq oxşar fikirlər səslənmişdir ki, böyük nəticə qazanılıb, bunu təkrar etmək çətin olacaq. Ancaq biz nəinki bu nəticələri oyunlardan oyunlara təkrar eləmişik, onları artırmışıq. Bu il bizim idmançılarımız beynəlxalq yarışlarda yüzlərlə medal qazanmışlar. Yəni, bütün beynəlxalq yarışlarda Azərbaycan bayrağı dalğalanır. Və böyüklər arasında, gənclər arasında, yeniyetmələr arasında keçirilən bütün beynəlxalq tədbirlərdə Azərbaycan ləyaqətlə təmsil olunur. Son illər ərzində çox güclü idman nəsli yetişib. Gənclərimiz müstəqillik dövründə doğulan və ya yetişən idmançılar bugün şöhrətimizi yüksəklərə qaldırırlar. 2016-cı il ölkəmizin idman tarixində xüsusi yer tutacaqdır. İlk növbədə ona görə ki, bu il Rio yay olimpiya oyunlarında biz tarixi qələbə qazanmışıq. 200-dən çox ölkə iştirak edirdi bu oyunlarda. Bu, böyük tarixi qələbədir. Bu, həm idmançılarımızın gücünü, eyni zamanda dövlətimizin gücünü göstərir. Çünki ancaq inkişaf etmiş güclü dövlətlərdə idman da inkişaf edir və gözəl idman nəticələri vardır. Əgər yüksək yerləri tutan ölkələrin siyahısına baxsaq, görərik ki, onların mütləq əksəriyyəti zəngin və inkişaf etmiş ölkələrdir. O ölkələrdir ki, onlarda dövlətçilik ənənələri çox böyükdür. Bizim isə cəmi 25 yaşımız var. Biz bu il müstəqilimizin bərpasının 25 illiyini qeyd eləmişik və idmançılarımızın qələbəsi bu bayram günlərinə gözəl bir hədiyə olmuşdur. Onu da qeyd etməliyəm və bunu Azərbaycan idman ictimaiyyəti bilir. İstəyirəm ki, bütün vətəndaşlar da bir də bunu eşitsinlər.
ki, biz Avropa ölkələri arasında 7-ci yerdəyik. Dünya miqyasında medalların sayına görə 14-cü yerdəyik. MDB və postsovet məkanında 2-ci və müsəlman aləmində 1-ci yerdəyik. Bu parlaq qələbə münasibəti ilə mən bir daha bizim idmançılarımızı, məşqçiləri, bütün idman ictimaiyyətini təbrik etmək istəyirəm. Rio'da qazandığımız böyük qələbə eyni zamanda onu göstərir ki, keçən il Bakıda keçirilmiş Avropa oyunlarında əldə etdiyimiz uğurlar təsadüfi deyildi. Biz oyunlarda da çox böyük nəticə göstərmişik. 56 medal qazanmışıq və komanda hesabında 2-ci yerə layiq görülmüşük. Rio Olimpiya oyunlarının bir göstəricisini də diqqətinizə çatdırmaq istəyirəm. Biz bu oyunlarda 56 idmançı ilə təmsil olunmuşuq və 18 medal qazanmışıq və bu göstəriciyə görə bütün iştirak etmiş ölkələr arasında biz 1-ci yerdəyik. Keçən il Bakıda keçirilmiş Avropa oyunları bir daha idmanımızın inkişafının səviyyəsini göstərdi. Bir də göstərdi ki, biz güclü dövlətik və bu oyunlarda bütün Avropa ölkələri arasında 2-ci yeri tutmaq çox gərgin mübarizədə doğrudan da böyük qələbədir, böyük qəhrəmanlıqdır. Və siz də yaxşı xatırlayırsınız, təbii ki, mən də oyunlar ərəfəsində, oyunlar zamanı və sonra Azərbaycana qarşı mərkəzləşmiş qaydada aparılan çirkin kampaniyada çalışırdı ki, bu oyunlara ləkə vursun, bizim imkanlarımızı aşağılasın və idmançılarımızın qələbəsini təhrif etsin. Ki, Azərbaycan bu oyunların keçirilməsi ilə məşğul olan ölkədir, ev sahibliyi edir, ona görə də yüksək nəticələrdir. Bax, Rio yay Olimpiya oyunlarında əldə edilmiş qələbə, bax, bu çirkin şayələrə növbəti bir tutarlı zərbədir. Biz həm keçən il yüksək idman nəticələrini göstərdik, eyni zamanda oyunların keçirilməsi də bütün beynəlxalq idman ictimaiyyəti tərəfindən yüksək qiymətləndirilmişdir. Mən bir çox yay Olimpiya oyunlarında olmuşam və müqayisə edə bilərəm və bunu deyərkən bir də demək istəyirəm ki, bizim təşkil etdiyimiz oyunlar ən azı heç bir yay Olimpiya oyunlarının səviyyəsindən aşağı deyildi. Bir çox parametrlər üzrə oyunlar yay Olimpiya oyunları üçün də nümunə ola bilər və bilirəm ki, bizim təcrübəmizi indi öyrənirlər. Bax, idman nəticələrimiz bundan ibarətdir. Biz həm beynəlxalq yarışlarda, dünya çempionatlarında, Olimpiya oyunlarında böyük qələbələr qazanırıq, həm də istənilən böyük miqyaslı beynəlxalq yarışı da təşkil edə bilərik. Və onu da bir daha xatırlamaq istəyirəm ki, Avropa oyunlarının hazırlanması üçün bizim cəmi 2 il vaxtımız var idi. 2 il ərzində, illərlə, bəlkə də 7-8 il ərzində görülən işləri biz görə bildik. Və bu oyunlardan sonra Bakının ən müasir idman infrastrukturu yaradıldı və əsaslı şəkildə təmir edildi. Bugün bizim idman qurğularımız xalqımıza, idmançılara xidmət göstərir. Möhtəşəm Olimpiya stadionumuz, yeni tikilmiş su idman sarayı, atıcılıq mərkəzi, təmir edilmiş bizim digər idman obyektlərimiz bugün ən yüksək standartlara cavab verir və istənilən beynəlxalq yarışı bundan sonra da biz keçirə bilərik. Və Avropa oyunları əlbəttə ki, ölkəmizin təbliğinə də müsbət xidmət göstərmişdir. Və bundan sonra da biz Bakıda beynəlxalq tədbirlərin keçirilməsi üçün lazımi addımlar atmışıq. Və bu il ilk dəfə olaraq Formula 1 yarışın keçirilməsi bir də ölkəmizin qüdrətini göstərdi.
Çünki Formula 1 yarışının keçirilməsi hər bir ölkəyə nəsib olunur. Və hər bir ölkə bu məsuliyyəti öz üzərinə götürə bilmir və çətinlik çəkir. Ancaq biz bu yarışı da uğurla keçirmişik və deyə bilərəm ki, Formula 1 yarışının Azərbaycanda keçirilməsi Azərbaycanı dünyada tanıdılması üçün müstəsna bir yarışdır. 500 milyon insan auditoriyası olan bu yarışa indi bütün qitələrdə baxmışlar və şəhərimizin gözəlliyini, insanlarımızın qonaqpərvərliyini bütün dünya görübdür. Və təsadüfi deyil ki, və biz də bunu elə nəzərdə tuturduq, planlaşdırırdıq ki, bu yarışdan sonra ölkəmizə gələn turistlərin sayı dəfələrlə artıb. Bu il elə ölkələr var ki, o ölkələrdən Azərbaycana gələn turistlərin deməli, sayı 30 dəfə, 40 dəfə artıbdır. Və bu proses davam edir. Çünki bugün Azərbaycan dünyada həm qüdrətli ölkə kimi özünü göstərir, eyni zamanda ən müasir infrastruktura malik olan ölkə kimi, ən gözəl xidmət sahəsi olan ölkə kimi, təhlükəsizlik təmin olunan ölkə kimi tanınır. Və bütün bax, bu faktorların sintezi Azərbaycanı xarici turizm üçün çox cəlbedici ölkəyə çevirir. Əgər biz bizim gözəl iqlimimizi, gözəl mətbəximizi əlavə etsək, tarixi abidələrimizi, 9 iqlim zonasını əlavə etsək, biz bir də görərik ki, biz doğrudan da xoşbaxt insanlarıq ki, belə gözəl ölkədə yaşayırıq və belə gözəl ölkəni daha da gözəlləşdiririk. Ona görə Formula 1 yarışının əhəmiyyəti bundan sonra da illərlə özünü göstərəcək və turizmdən gələn gəlir, ölkə iqtisadiyyatını gücləndirir, yeni iş yerlərinin açılmasına xidmət göstərir və iqtisadi şaləndirməni təmin edir. Biz gələn il İslam həmrəylik oyunlarını keçirəcəyik və bu da çox rəmzi məna daşıyır. Bir ölkədə, bir şəhərdə 2 il ərzində həm Avropa, həm İslam oyunları keçirilir. Bu, bizim niyyətimizi göstərir. Çünki idman yarışları, o cümlədən Avropa oyunları sadəcə olaraq idman tədbiri deyil. Bu bir dostluq bayramı idi, bir həmrəylik təzahürü idi. Və bu il bildiyiniz kimi Azərbaycanda multikulturalizm ili elan edilmişdir və bu il ərzində bir çox mötəbər tədbir keçirilmişdir və İslam oyunlarının, Avropa oyunlarının Azərbaycanda keçirilməsi bir də multikulturalizm ideyalarını təbliğ edir, onları tərənnüm edir. Əminəm ki, İslam oyunlarını da biz ən yüksək səviyyədə keçirəcəyik. Bizim təcrübəmiz var və oyunların başlamasına haradasa 6 ay vaxt qalır. Demək olar ki, bütün əsas hazırlıq işləri görülübdür. Əlbəttə ki, bu oyunlara sərf olunan xərclər çox aşağı səviyyədədir, çünki bizim bütün infrastrukturumuz var, təşkilatçılıq qabiliyyətimiz yüksək səviyyədədir və əminəm ki, bu yarışlarda iştirak edəcək idmançılar Bakıdan ən xoş təəssüratlarla ayrılacaqlar. Bu arada Bakıda Ümumdünya Şahmat Olimpiadası keçirilmişdir və bu da yay olimpiya oyunlarından sonra ölkələrin sayına görə ikinci mötəbər tədbirdir. Biz artıq dünyada bir idman mərkəzi kimi tanınırıq və eyni zamanda bəzi hallarda hansısa səbəblər üzündən əgər bir ölkədə çempionat, dünya çempionatı keçirilə bilmirlərsə, Bakıya müraciət edirlər, bu yaxınlarda belə bir hal olub və biz çox operativ şəkildə heç bir əlavə hazırlıq görmədən o çempionatı Azərbaycanda keçirə bilərik. Yəni, beynəlxalq idman qurumları üçün, beynəlxalq federasiyalar üçün də
artıq bu bir real faktdır, bunu bilirlər. Əgər hər hansı bir yerdə problem varsa, onlar bilirlər ki, bizə müraciət edə bilərlər və biz əlbəttə ki, ən yüksək səviyyədə qısa müddət ərzində istənilən yarışı keçirə bilərik. Bu reallıqdır və bu reallığı biz yaratmışıq, özümüz. Heç kim bizə kömək eləməyib, əksinə bütün bu illər ərzində çalışırdılar ki, bizim uğurlarımıza kölgə salsınlar. Bəzi anti-Azərbaycan dairələri çalışırdılar ki, bizi ləkələsinlər, şər böhtan artsınlar. Ancaq bunun heç bir təsiri olmamışdır. Çünki nəticə göz qabağındadır və Azərbaycan xalqı həmişə həmrəlik göstərir. Milli maraqlarımızın müdafiə edilməsində biz həmişə bir yerdəyik və bu ictimai dəstək əlbəttə ki, mənim işimi də asanlaşdırır. Və biz prinsipial mövqeyimizi istənilən məsələ ilə bağlı həmişə ifadə edirik, deyirik və biz haqq yolundayıq. İdman uğurlarımız, digər sahədəki uğurlar bunu göstərir. Əlbəttə, bu uğurların əsasında idmançılarımızın peşəkarlığı, fədakarlığı, məşqçilərin peşəkarlığı dayanır. Eyni zamanda dövlət siyasəti aparılır. İdmanın inkişafı bizim dövlət siyasətimizdir və idman infrastrukturunun yaradılması prosesi davam edir. Bölgələrdə 40-dan çox müasir olimpiya idman kompleksi yaradılıbdır. 2 olimpiya idman kompleksi gələn il açılmalıdır Abşeron və Ağcabədi rayonlarında. Bir neçə idman kompleksinin tikintisi davam edir və biz gələcək illərdə də bu istiqamətdə işlərimizi davam etdirəcəyik ki, hər bir rayonda idmanla məşğul olmaq üçün ən müasir şərait yaradılsın. İndi əksər şəhərlərimizdə bu imkanlar var, harada ki yoxdur, orada da olacaq. Və idmanın kütləviliyini biz daim diqqət mərkəzində saxlamalıyıq. Çünki biz əlbəttə ki, idman nəticələri lazımdır, qələbələr. Ancaq eyni zamanda bizdə sağlam gənclər lazımdır. Hər bir gənc idmanla məşğul olsun. Belə bir gənc olmasın ki, idmanla məşğul olmur. Çünki idmanla məşğul olan hər bir insan onun gözəl nəticələrini görür. Öz həyatında, fiziki vəziyyətində, mənəvi, psixoloji durumunda bunu görür. Çünki idmançılar həm fiziki cəhətdən, həm mənəvi cəhətdən sağlamdırlar, vətənpərvərdirlər. Onlar vətəni təbliğ edirlər. Onlar bizim səfirlərimizdir. Onlar Azərbaycan bayrağı altında çıxış edirlər. Ona görə onlarda vətənpərvərlik ruhu çox yüksəkdir və fiziki gücdə var. Və bütün bölmələrdə uşaqların, yeniyetmələrin idmanla məşğul olması üçün tədbirlər görülür. Biz coğrafiyanı genişləndiririk və çalışmalıyıq ki, idmanla məşğul olmaq vərdişi, adəti kütləvi xarakter alsın. Bu il artıq başa çatır. Bu il ərzində bir də qeyd etmək istəyirəm, bizim çoxlu idman qələbələrimiz olubdur. Gələn ildə əminəm ki, idmançılar bizi qələbələrlə sevindirəcəklər. Mən bütün Azərbaycan idmançılarını, idman mütəxəssislərini qarşıdan gələn Yeni İl Bayramı, Dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibəti ilə təbrik edirəm və sizə yeni uğurlar arzulayıram. Sağ olun. Təltif olunma mərasiminə başlayırıq. Əməkdar bədən tərbiyəsi və idman xadimi Fəxri adı ilə təltif olunanlar. Allah Verdiyev Tarverdi Əfqanoğlu. Eyvazov Çingiz Abuzəroğlu. Əhədov Seymur Kamiloğlu. Hürmət edirəm.
Feyzullayev Vagif Səxavətoğlu. Крапивин Олег Андреевич. Курбанов Фирудин Эйюбоглу. Мәмәдьяров Хәмид Хилалоглу. Salihli Fəhruz Qədiroğlu. Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdü alanlar. Əzimov Abbas Əzimov. Məmmədyarov Qəhrəman Müslümoğlu. Olimpiya ordeni ilə təltif olunanlar. Şərifov Hicran İbrahimoğlu. Sayev Radik Vələddinoğlu. Azərbaycan Respublikası Milli Olimpiya Komitəsi Prezidentinin fəxri fərmanı ilə təltif olunurlar. Aslanov Nurlan Dilgəmoğlu. Adbasov Bəxtiyar Şahlaroğlu. Məmmədov Ayaz Nəsiroğlu. İsmailov Vasif Sultanoğlu. Bayramov Şəmsi Əlioğlu. Aslanov Ramal Əlioğlu. Əliyev Adil Abuşoğlu. Ahundov Zaur Asifoğlu. Quliyev Nəriman Qurbanoğlu. Hacıyev Emin Davudoğlu. Mənzillə mükafatlananlar. Stadnik Mariya Vasilyevna. Vistropova Yelena Yevgeniyevna. Абакарова Патимат Сираджуддиновна. Алиев Акиф Эждаровна. Шариати Сабах Салеховна.
Şahzuvarlı Kamran Namikoğlu. Məmmədov Anar Vahidoğlu. Amanov Elnur Sakitoğlu. Əliyev Mehman Mahiroğlu. Orucov Rüstəm Fəzailoğlu. Qasımov Elmar İlqaroğlu. Salyamova Elvira Faridovna. Abdullazadə Hacıbala Atabalıoğlu. Aliyev Akif Kazımoğlu. Abdullayev Yaqub Bəkiroğlu. Süleymanov Raif Tugayoğlu. Ələskərov Elşad Orucoğlu. Ayazov Vahid Ayvazoğlu. Ağarəhimov Cahangir Ağabalıoğlu. Daha sonra Milli Olimpiya Komitəsinin İcraiyyə Komitəsinin üzvü, miniatür kitab muzeyinin təsisçisi və rəhbəri, əməkdar incəsənət xadimi Zərifə Salahova Prezident İlham Əliyevə xatirə hədiyyələri təqdim etdi. Dövlətimizin başçısına fəaliyyətində uğurlar arzuladı.